Salam qızlar, sabahınız xeyir. Hamı yatıb, mən ayaq üstüyəm. Saat 8-dir, amma saat 7-nin yarısından durmuşam. Bir-iki dənə axşamdan yulan qablar da var idi. Bir-iki dənə indi çıxmışdı. Onları da yudum. Çayımı dəmləmişəm. Çayı belə indi dəmləmişəm. Dəmlənsin, üstünə də quru çaylar tökülüb. Orada dəmlənsin, mən mağazinə getməliyəm yumurta almağa. Dünənki videoda dedim ki, uşaqlar yumurta yemirlər. Mən nə olmursa onu gərək deyəm. Nərgiz sonra idmandan gələndən sonra axşam idi. Deyir ki, mənə 2 dənə yumurta pişir. Yəqin müəllim deyib, ya özü bilmirəm, axır ki, deyir ki, mənə 2 dənə yumurta pişir. Pişirdim, yedi. Dünən şirniyyat eləmişdim, daha sizi üçün çəkmədim. Nəysə, yumurtamız yoxdur, qalmayıb. İndi gedirəm yumurta almağa. Yumurta pomidor eləyəcəm uşaqlara. Ancaq sabah gedəcəklər. Bir günlük elə gəlmişdilər. Sabah gedəcəklər. İnşallah. Tək canları sağ olsun. Bir günlük, yarım günlük gəldilər, bizi sevindirdilər. Allah razı olsun. Allah evdəki böyüklərindən razı olsun. Vallahi açan ürəklər istəyirsə gəlirlər. Sağ olsunlar, var olsunlar. Allah heç vaxt böyüklükdən əski eləməsin. Allah heç kimin də evin böyüksüz eləməsin. Belə gedib təzə çörək alacam, yumurta alacam. Baxın, bəlkə başqa nəsə görsəm alaram. Yoxsa belə əyri əskiyimiz yoxdur, çox şükür. Abidə istəyirəm aş pişirmək. Daha doğrusu Anjelika xanım istəyir. Mənim pişirdiyim döşəməli plovu çox sevir. Hələ mamam rəhmətli altına kartoşka da vururdu. Onu lap çox sevir. Bugün bəlkə çolpa ilə eləyəcəm. Bəlkə kartoşka da vuraram 2 dənə. Onun xoşladığı kimi plovun bir hissəsini. Gedirəm marketə. Gedim görüm. Yumurtadan zaddan alım. Nə bilim, çörək alım. Gəlim. Hava elə görsənir ki, günəşdədir, istidir. Amma soyuqdur. Belə işlər. Bu ağacı niyə yandırıblar, yazıq? Düzdə qurumuş ağacdır, amma daha niyə yandırırlar ki? Yanında yolka ağacdır, yanım. Hayf. Təzə yandırıblar, hissi gəlir. Əlimi doldurdum, 2 kilok gedirəm. Almarket deyib, çıxan obaya girən solmaz. Daha obaya girdim, dedim, buradan alıram, sonra nəyə gedirəm. Fikrimdə oba tutsaydım, evin yanındakına girərdim. Bura biraz bizə uzaqdır. Neysə, gedək evə. Düyüm az idi plov eləmək üçün. Məndə basmatidir. Dedim, obaya girmələ, görüm Ələmşah o çəki ilə olan. Əvvəl ondan işlədirdim. İndi bu basmati düysünü işlədəndən Ələmşahın başını buraxmışam. Dedim, görüm bəlkə burada var, ondan alım. O da paçkada olandan var idi. 1 kiloluq. Belə çəki ilə yox idi. Daha ondan götürdüm. Evdəki az da, bir yarım kilo qədər qalar. O da çatmayacaq. Mən çolpanı doğradım, soğanı, hər bir şeyini elədim, kartoşka zad. Bu dəfə yumru turşu yox, biraz palçıq turşu vurdum. Bastırma elədim, qoydum. Dedim, gedib düyünü süzüb tökərəm üstünə, qəşəng dəmlənər. Burada plovumuz qəşəng dəmlənir. 2 dənə də kartoşka doğradım. Anjela ilə xoş deyir. Bu burada dəmlənsin. Nərgiz indi yola saldım, çıxdı. Saat 1-dir. Anjela ilə də yoldaşı işləri var idi. Onlar çıxdılar. Evdə Ataşla mənəm. Mən də bir dənə jet hızı ilə tez otaqları səliqəyə salıblar qızlar. Hərə öz otağını yığışdırıb. Mən bir dənə pilisos eləmək istəyirəm. Yüngülvarı silib eləməyəcəm. Bir də ifdəki paltarlar var. Birinci gedim ifdən paltarları gətirim. Sonra nədir? Gedirsən də gedək. Gəl. Sonra gəlib pilisos eləyərəm. Quru paltarlar.
Gedək. Düyünü də yudum, gətirdim suların güllərə verdim. Çünki Nərgizdə görüm həmişə güllərə verir düyünün suyunu. Kömür, get gəz. Nərgizin 2 mən olsun zaten yumuşdum. Dünəndən quruyub. Bunları da yığışdıraq götürək. Elə bir ki, toz uçuşur. Paltarlardan uçur belə toz. Yox, paltarlardan uçmaz. Elə də külək yoxdur ki, deyəm, kameradan elə bir toz uçuşur. Nəysə. Görüm yenə olur. Bilmirəm, bəlkə mənim gözümə görsən. Bunları yığım. Sonra dənə tez buran sigaret kötüyü zadatdılar. Onları süpürüm qaldıram. Qabım zadım yoxdur. Yemək pişirə-pişirə yumuşam onları. Biraz burası nəmli. Nəm də soyuqdur. Mənə də gəlir ki, nəmdir. Bunu qoyum içəri. Ondan sonra gəlin buranı süpürüm. Girmirəm, gəlirəm, gel. Yəni bankalar çıxardıb yığmışıq bura. Bunları da yığaq yerinə. Maşallah, gündə o qədər banka boşaldırıq ki. Hansın hara gəldi, yığıram. Sonra bir dəfə rahat-rahat boşaldıb buraları təmizləyərəm. Kuxnyanın, koridorun, hamam, tualet, pilisos eləyəndən sonra oraları eləyəcəm. Amma otaqları silməyəcəm. Hər gün biz bunun sigaretin kökünü yığırıq. Hər gün. Zibil yoxdur əslində. Damaşıklarım da cırılıqlar da tutulur. Biraz alma seçeyim. Bu armudlar kal-kal yığmışdıq, amma inanırsınız elə qəşəng şirinləşib ki, yaxşı olub. Nəsə almadan, armuddan seçim aparım evdə uşaqlar yesinlər.
Uşaqlar deyəndə Ataşla Nərgiz yemir. Bəlkə Anjela eləyər. Ona görə deyirəm götürün. Mən bir ara elə yaxşı yerdim ki, sonradan tərgizdim. Burada yəni cemlik, nə bilim, kompotluq, nəlik yoxdur da. Ancaq yeməyə biraz saxlamışıq. Evet, çox deyir alma. Parim stolun üstünə qoyun, bəlkə həvəsə gəlib yeyərlər. Alma da belə yaxşı qalır. Yuyanda tez xarab olur axı. Ataş! Ay Ataş! Gedim özüm gətirmə. Pəncərəyə döyüm deyim, bəlkə gətirəm. Ataş sağ olsun. Dedim qab gətirdi mənə. Bara aparım evə. Bıraxmayaq. Bunları götürüm, qıraqlarını kəsib atarım. Sürüyüb gedəcək yoxsa. Mən də burada var. Gedəlim. Bismillah, deyirəm Ataş həyətə düşdü, necə oldu? Nə işləyirsən orada? Ana qurban, çəkiş zadı, balta zadı qoy yerinə ağıllı belə. Şkafın da qapısını ört. Bir de burada da açvorka var, al. Seyidxan gələndə deyəcək ki, sonra tərəm-tərəm eləmirsən mən hər şeyimi. Al, qoy ana qurban yerinə. Bir de bu bıçağı zaddır, al. Mən girdim içəri, kömrü gələndə gətirərsən. Almanı belə qoydum suyun içinə. O çürükləri götürdüm içindən. Biraz da bura alma sirkəsi tökdüm. Bu burada qalsın. 5-10 dəqiqə çöldə qalıb deyə üstü əməlli başda tozdur. Mən ona qədər gedeyim, paltarları qatlayayım. Burada da qonşu remont edir. Nəsə taxta tutan zadı yığırlar. Onun səsi gəlir. Gedim tez paltarları qatlayayım, seçim, yığım. Ondan sonra gəlib almaları yuyaram. Ataşa demişəm ki, Ataş öz yatağı yığır. Yığıb bu yox. Pis də yığsa, yaxşı da yığsa, deyirəm arada bir yığsın, örgənsün. Arada bir eləyir. Amma indi eləməyib. Ataşın keçəni, o börək dərmanlarını içəndə saçı elə belə tökülmürdü ha. O da mənə bir dərd olmuşdu ki, uşaq keçəl qalacaqdı. Belə sel kimi tökülürdü. Yastığı mən götürüb aparıb həyətdə çırpırdım, gətirirdim. Elə ki, belə topa-topa tökülürdü. Çox şükür, min şükür, indi elə saç-zat tökülmür. O dərman elə bil eləyirdi. Nəsə ot tərkibli idi, damızdırıb verirdik. 28 damcı tökürdük, ad yarımda döyür. Sonra mən həkimə dedim ki, bəs belə-belə. Dedi ki, qorxma, o dərmandandır. İndi çox şükür, saç-zatı tökülmür. Vannaya paltarları yığdım, gətirdim. Vannanı boşaltdım, qoydum bayradan. Deyirəm, Ataş həyətdədir. Deyirəm, badamınları yığa bilmərsən. Deyir, yığa bilərəm. Dedim, onda yığana sən qurban. Bilmirəm, daha yığacaq, yığmayacaq, deyir, yığa bilərəm. Yıqsa yaxşı olur. Bunu da elə çəkib ki, işıq düşməsin yatağına. Nədir kömür? Get gəzdən, nə istəyirsən? Bu da elə ki, solmaza yapışıq ikizdir. Hə. Get gəz, get gəz.
erkek oğlansan. Ataş yenə soyunub töküb, soyunub töküb. Of. Elə bir gün yoxdur ki, bunun şkafı səliqə salınmasın. Elə bir gün yoxdur. Nədir? Nə istəyirsən? Hə? Nə istəyirsən? Ataşa təzə aldığımız kurtkadır. Belə sadə qara kurtka. Buxarlikdir. Bu da jileti. Böyle balon kaşığı. Bu da ile sade jilet. Bu kadar. Onun da otağı bu kadar. Gedim tez paltarları qatlayım. Gəlin otaqları tez soslayım. Burada o kadar turşu, ondan sonra kompot, yarımçıq. Akşamdan açılanlar bunları boşaldım. Ataşa yemək verdim, yer. Saat 3'dür. Anjela gilə deyirəm, yemək yeyin deyirlər, acmamışıq. Hazırlayım, mən qoyum, bu bankaları yum qaldırım. Boşaldım. Suyu. Belə, bunu yuyacağım. Sonra burada yine bir tane yarımçıq pomidor. Onu da boşaldım. Bu uzun pomidordu. Bu ama yumru. Burada kunadadır stolun üstünde. Boşaldım üstüne. İkisi de pişmedi. Gelin bayırdan yine kompot getirin. Olan kompot budur. Bu xiyar. Bu xiyar. Burada biber. Hamısı açılıb yarımçıq. Onu da boşaldım. Görürsən sarımsaq niyə belə yaşıl olur bu turşuların içində? Aşağı balkon tərəfə çıxsınız, ana buradan kompot gətirin. Ay bala, kompot var da kompot için. Kömür ayağımın altında əzilmiş. Bu xiyar o qədər qəşəng olub ki, çox qəşəng, baxın. Axırıncı tutduğumda. Ata şimdi dünən bugün ancaq pomidor yeməyə başlayıb. Bu uşağın ağız tadını tutmaq olmur. Ayşə, sənin suyun açmama qurban. Nə oldu? Nərgiz eləyir onu, Nərgiz. Nərgiz haçan hamamda çimirsə, yuxarıda suyu duşda qoyur. Kim ora girirsə, başına tökülür. Həmişə Seyidxan onun üstündə hamama girəndə qışqırır, inanırsınız. Doğrayacağım bunu. Yığışdırın. Yummaları yum. Evdən çıxdım, gedirəm Araza. Bəlkə Megastora da girdim, dəqiq bilmirəm.
Nərgiz xanımın zakazları var. Göbək alaq gəlir. Özü yoxdur evdə. Hələ biraz gec gələcək. Gedim alım. Bir-iki dənə də şey almaq lazımdır evə. Onlar da alım gəl. Yemeğimiz, sağımızı yedik, içdik, qazın üstünü sildim, çayniklərimi sürtdüm, ab yumuşam. Ondan sonra indi koridor silirəm. Stolun üstələ yaman gündədir, gəlib oranı təmizləyəcəm. Uşaqlar hamısı getdilər. 4'ü də bilmirəm, mağazinə getdilər. Yəqin ki, nəsə kino zat baxacaqlar, abur-cubur almağa. Seyidxan da gəlir, yoldadır, yarım saata çatacaq. Mən də bu dəsmalla dedim, bir dənə koridorla, kuxnyanın yerin saç tökülür, qırıntı zat tökülür. Onlar dedim götürüm, otaqlar, heç otaqlar qalsın. Buranı tez həll edeyim, onlar gələnə qədər. Bir dənə o yulan qabları yerinə yığacam. Bir də kuxnyada stolun üstündə yuyulmuş quru var, qab-qaşıq. Onları yerinə yığacam. Belə bir dənə buranı tez silim. Buraları sildim. Bu dəsmalı yuyub atıram bura. Elə buraları bir dənə qəşəng silirəm, çıxıram ondan. O mənim sağ əlimdə. Baxın, mənim uşaqlarım mənə nə gətirib. Bunlar bura qoymuşam, yadımdan çıxmasın. Anjeliya sabah verəcəm, aparsın. Bu öz elədiyim alçı ilə göyəmin qarışığıdır. Görürsünüz, mənim şəkərparələrim çöldən nə gətirib. Ana sizə qurban olsun. Belə. Bunun için Domestos'da da elədim. Çaynikim zadım da sürtülüb. Daha sabahlarım bu hissəyə əl vurmayacağım. Yəni Domestos eləməyəcəm. Axşam eləyirəmsə səhər eləmirəm. Səhər eləyirəmsə daha axşam eləmirəm. Gündə bir dəfə kifayət eləyir. Elə soyuqdur ki, işıqlı görsənməyinə baxmayın. Gecə saat 3'ün yarısıdır. Hamını yer yurd eləmişəm. Hamı yatıb. Yatıb deyənə bilmirəm də, yəni hamı yerinə girib. Mən də dediyim videomu yekunlaşdırım. Sabaha saxlamayım. Sabaha işlərimiz çoxdur. Sabah inşallah, inşallah Allah bütün balaların yolun, bəxtin açıq eləsin. Sabah inşallah. Sabah deyəndə indi səhərə açılacaq yeni bir video. İnşallah. Başlada bilsəm, başladacağım sizin üçün. Nərgizin ilk dəfədir. Nərgiz bu il keçdi gənclərə. 3 il yeni yetmələrdə oldu. İndi 3 ildə gənclərdə olacaq. Bakı birinciliyi var. İnşallah. Təki birinci həmişə deyirəm, canları sağ olsun. Yer tutsalar da, tutmasalar da çox pis olub. Niyə? Çünki öz yəni zalların uşaqları ilə düşürlər. Fərq yoxdur mən üçün. Hansı olur olsun. Yolları, bəxtləri açıq olsun. Canları, ən birinci canları sağ olsun. O tatamiyə çıxanda ən birinci onu deyirəm ki, xətasız, bəlasız, birinci növbədə canlarının sağlığıdır. Sonra da qismətlərində varsa medal alarlar, qismətlərində yoxdursa yox. Budilniki qoymuşam saat 6, səhər saat 6'ya. İndi də 3'ün yarısıdır. Mən videonu bitirənə qədər bilmirəm, sabaha çatdırıb montaj edib paylaşa bilərəm. Bilməsəm eyb yoxdur. Bazar günü inşallah izləyərsiniz. Çünki indi inanmıram ki montaj edib çatdıra biləm. Çatdırsam izləyirsiniz, çatdırmasam inşallah bazar günü izləyirsiniz. Amma böyük ehtimal bazar günü izləsiniz. Nərgizin yarışa getdiyi videonu da paylaşıram, əgər çəkə bilsəm inşallah. Çox Nərgiz istəmir. Əvvəl belə dövr idi. İndi uşaqlar böyüdükcə xasiyyətlər də dəyişir, xarakterlər dəyişir. Heç yarışa getməyim belə deyir ki, demə, istəmirəm. Deyir, yəni yarışdır da, deyir, onun nəyini deyirsən ki, hissi xoşlamır. Şəkilimi paylaşma, onu eləmə. Bunu əvvəl videolarında sizinlə bölüşürdüm, paylaşırdım. Tək sizinlə yox, heç belə WhatsAppda qoymur paylaşmağa. Nəysə belə, Murad əmi də bizdədir. Murad əmi də Seyidxanla bir yerdə Şamaxdan gəldilər. İnşallah belə danışmışıq ki, yəni hamı yerinə gedib yatmamış. Elə söhbət elədik ki, sabah tezdən 7'də inşallah evdən çıxarıq. Xədicəni də gedib Nərgizin idmandan rəfiqəsin Koroğludan götürəcək. Murad əmin də Seyidxan aparacaq Ceyran Batana. Belə danışmışıq.
Neyse kızlar, inşallah sabah Soli bacınızı yorğun bir gün gözləyir. Bugün xəstəxanaya gedə bilmədim, amma şükür salamatçılıqdır. Bacımın oğlu ilə tez-tez danışıram, əlaqə saxlayıram. Gedə bilmədim çünki başım qarışıq oldu, ona görə. Belə, tək can sağlığı olsun, qalan hər şey düzələr. Seyidxanın gözünü soruşanlar, şükür Seyidxanın gözü yaxşıdır, düzəlib. Maşını da indi görək sabah bizi aparıb düşürdəcək. Abşeronda da bu arada yarış. Həmişə Hövsanda olur. Hövsan bizə yaxındır. Çox rahatdır Hövsana getmək. Amma Abşerona heç getməmişəm. İnanın, bilmirəm yolu hansı tərəfdir, nədir. Bilirəm ki, Abşeron, Saray, Sumqayıt, nə bilim, Xırdalan o tərəfə deyirlər də. Yəqin ki, o tərəflərdə olar. Nərgiz deyir ayana. Elə deyir yolu gəlizdir ki. Bilmirəm, inşallah gedə görək. Necə olur, nətər olur. İnşallah ki, yaxşı olar. Seyidxan bizi qoyacaq orada. İndi 3-ün yarısı. Yəqin ki, Soli bacın saat 3-də yatar. Saat 6-da durar. Baxarıq, 6-da duraram, 5-də duraram, bilmirəm. 6-ya budilnik qoymuşam. Sonra 7-də evdən çıxacaq, görək. Mən 6-ya budilnik qurmuşam ki, durum uşaqlar Nərgizə, Murad əmiyə yemək zat hazırlayım. Onlar yesinlər, içsinlər. Mən səhər yeməyi yemirəm, kofe içib çıxıram. Seyidxan da elə səhər yeməyi yeyəndir. Gec çıxsaq evdən, hə, yeyər. Tez çıxanda Seyidxan da yemir. İnanmıram o da səhər yeyə, amma Murad əmi ilə Nərgizə süfrə hazırlamalıyam. Anjlagildə biz yarışda olanda Anjlagil gedəcəklər. İstəməzdim belə getsinlər, amma inşallah sağlıq olsun. 15 gün sonra təzədən gələcəklər. Burada işləri var. İndi gəldilər, sağ olsunlar. Allah razı olsun. Ən çox, inanın, mən anıyam da. Nətər insan balasının gəlişinə sevinər, sevinməz. Yəni, ona ana olan hər kəs bilir nələr keçirdiyimi. Gündə də gəlsə başımın tacıdır. Amma getdiyi yerdə bərkisinlər, getdiyi yerdə xoşbəxt olsunlar, getdiyi yerə isnişsinlər, örgəşsinlər. Biz onda daha xoşbəxt olarıq. Amma inanın, mən o tərəfə Nərgizlə Ataşın sevinməyin görəsiz. Ataşı gördüm, ağlamaq məni tutdu, gözlərim doldu. Başqa bir his keçirdim, hələ Nərgizi demirəm. Balaca da olsa, böyük də olsa, qardaş başqa bir şeymiş bu həyatda. Vallahi, həqiqətən. Allah bütün balaları qorusun. Mənim böyüklərimizdən çox üzr istəyirəm, mən balalarım da içində. Belə qızlar. Nəysə, hamı yatıb. Mən də gedim başımı qoyum, 1 saat da olsa yatım, heç olmasa. İnşallah sabah qismət olarsa, əgər bacararamsa, sabahlarım çəkiliş eləyərəm. Bacarmasam da canımız sağ olsun, neynəyək. Bir gün, 2 gündə videosuz keçsin. Mesela istəmirəm elə keçsin günümüz. Niyə? Çünki mən video çəkməsəm, çəkmirəm. Məndə də belə bir huy var. Belə qızlar, öpürəm sizi çoxlu. Allah'a əmanət olun. Özünüzə yaxşı baxın. Burada düzən kömüşqa. Səhər saat 5-də də çıxsam bu məndən bərabər çıxır. 3-də də çıxsam məndən bərabər çıxır. İnşallah görüşərik. Gecə saat 3 olmağına baxmayın. Mən 3-ün yarısı saata baxdım, çölə çıxdım. Amma indi yəqin ki 3-ə qalıb belə 25 dəqiqə saat görürsünüz, işığı yanır. Demək ki, bu vaxt oyaq olan tək mən deyirəm. İnanırsınız, ən gözəli bilirsiniz nədir? Sağollaşmışam, amma bunu deyim gedim. Ən gözəli bilirsiniz nədir? Sabah dərd çəkmirsiniz, fikir eləmirsiniz, işə gedəcəm. Tez durmaq lazımdır. Düzdür, tez duracağım. 1-2 saat yataram, yatmıram, Allah bilir. Tez duracağım. Amma yəni işə qaça-qaça getməyəcəm. Bəzi xanımlarımız arzulayır ki, işləyim. İnanın, 1 il işləyərsiniz, yarım il işləyərsiniz. O qədər yorulursunuz ki, o qədər insan həm fiziki yorulur, həm beyin yorulur. İşləyən bilər ki, evin dadı, ləzzəti nədir? Allah bütün xanımların ruzsun, bol eləsin.
həyat yoldaşlarına o qədər bol ruzi qazanc qismət eləsin ki, heç işləməyə ehtiyac olmaz. Vallahi ən gözəl evinizdir. Evinizin qədrini bilin. Deməyin ki, yoldaşıma dəstək olum, yoldaşıma kömək olum. Ay bu olmadı, ay olmadı. 2 günlük dünyada boş verin. Tək ki, xoşbəxt, pendir çörək yiyin, amma xoşbəxt yaşayın evinizdə. Vallahi. Nəysə qızlar, səhərə qədər danışaram, bilirsiniz. Amma gedim, üşüdüm, kurtka geyinib çıxmışam bayram. Amma yenə də üşüdüm. İnşallah sabah qismət olarsa görüşərik. Öpürəm hamınızı.